Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Müğənni Emil Bədəlov Zarla Günaydın verilişində qonaq olub. Milli Nöqtaz xəbər verir ki, ifaçı verilişə tək gəlməyib. O, öz ailəsi ilə birgə efirə təşrif buyurub. Ailəsini efirdə çox göstərməyi sevməyən Emil bu dəfə kamera önünə həyat yoldaşı xanım ilə birgə çıxıb. Müğənni verilişdə məşhur tərzənin qızı ilə ailə qurmaq fikrinə necə düşdüyü barədə danışıb. Meyxanaçı Vüqar Əbdilovun Bakı Estrada Teatrı var idi. Yaşıl Teatrda o konsertdə mən və Elton qonaq kimi oxumalı idik. Konsertdə oxuya-oxuya gördüm. Dərhal gecə ilə zəng etdim Firuz müəllimin rəhmətlik dostu, kamança ifaçısı Ədalət müəllimə. Onun oğlu Doktor Səfərəli mənimlə bir sinifdə oxuyub. Yığdım Səfərəliyə, dedim ki, anandan xahiş elə zəng gəlsin Firuz müəllimin yoldaşına. Görən kimi zəng etdirdim. Üstündən vaxt keçməyinə imkan vermədim. Bizim bir dostumuz var, Nicat, müğənnidir. Xanımı görəndə Nicata demişdim ki, bu xanım qismətimdir. Elə də oldu. 20 gündən sonra elçi getdik. Qeyd edək ki, Emil Bədəlovun həyat yoldaşı, tarzən, xalq artisti Firuz Əliyevin 4 qız evladından biridir. Onun daha 2 oğlan evladı da var. Müğənni Emil Bədəlov isə 2 qız atasıdır.